Salam əziz dostlar, hörmətli poeziya, şeir sevərlər, kanalımızın dəyərli izləyiciləri, abunəçiləri, əziz, hörmətli və çox dəyərli həmvətənlər, yurtdaşlar. Həkim, müəllim, yazar, şair İlqar Tağoğlu Tağıyevin YouTube-da İlqar Tağıyev İlqar Onuslu kanalında xoş gördük sizləri. Əziz dostlar, bu sizlərlə kanalımızda 1502-ci görüşümüzdür. Bildiyiniz kimi, hər dəfəki görüşümüzdə sizlərə dövrümüzə, zəmanəmizə uyğun, zövqünüzə yoxşayacaq, xoşunuza gələcək, fəlsəfi məzmunlu, maraqlı şiirlər, qəzəllər, təmsillər, müdrik kəlamlar, hikmətli sözlər, deyimlər yazaraq təqdim etməyə çalışıram. Əgər təqdim etdiyim bu şiirlərin sizlərə faydası toxunursa, demək hələ ki, yazmağa, oxumağa və dinləməyə dəyər. Əziz dostlar, bəyəndiyiniz şiirləri like etməyi və YouTube-da İlqar Tağıyev İlqar Onuslu kanalına abunə olmağı da unutmayın. Sizlərə təşəkkür edir və minnətdarlığımı bildirirəm. Əziz dostlar, bu dəfə sizlərə Müzəffər ordumuzun qəhrəman əsgərləri haqqında yazdığım şiiri təqdim etməyə çalışacağım. İnanıram ki, bu şiiri də bəyənəcəksiniz. Sizlərə təqdim etmək istədiyim şeir belə adlanır, Yenilməzsən Azərbaycan əskəri. Şair deyir, vətən üçün keçdin əziz canından, sən suladın bu torpağı qanından, xalqın fəxr elədi adın sanından, yenilməzsən Azərbaycan əskəri. Çatdı qisasanı, qana qan dedin, ayaq bastığım torpağa can dedin, Qarabağa da Azərbaycan dedin, yenilməzsən Azərbaycan əskəri. Sadiq qaldın öz şərəfli adına, çatdın dar gündə vətənin dadına, süpər oldun düşməninə yadına, yenilməzsən Azərbaycan əskəri. Sən döyüşdün kişi kimi, ər kimi, döyüş meydanında durdun nər kimi, məhv elədin düşmən olan hər kimi, yenilməzsən Azərbaycan əskəri. Sən vətənin hər daşını qorudun, ana, bacı, qardaşını qorudun, həm də silah yoldaşını qorudun, yenilməzsən Azərbaycan əskəri. Babaların nəbi, Babək, Koroğlu, qəhrəmandır vətənimin hər oğlu. Bu torpağın icid oğlu, nər oğlu, yenilməzsən Azərbaycan əskəri. Müzəffər ordunun qalib əskəri, fəxr ilə qorudun yurdu, səngəri, sən savaşda əldə etdin zəfəri, yenilməzsən Azərbaycan əskəri. And içənlər sən üç rəngli bayrağa, sadiq qaldın bu elə, bu torpağa, İlqarın ürəyin döndərdin dağa, yenilməzsən Azərbaycan əskəri. İlqarın ürəyin döndərdin dağa, yenilməzsən Azərbaycan əskəri. Azərbaycan əskəri, eşq olsun Azərbaycan əskərlərinə, yaşasın qəhrəman Azərbaycan ordusu. Dinlədiyiniz üçün çox sağ olun, təşəkkür edirəm, minnətdarlığım bildirəm, əziz dostlar, kanalımızın dəyərli izləyiciləri. Əziz dostlar, bəyəndiyiniz şiirləri like etməyi və YouTube-da İlqar Onuslu kanalına abunə olmağı da unutmayın. Gözəl günlər, xoş arzular, xoş istirahətlər diləyi ilə sağ-salamat, xoşça qalın.